Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel mürselin. Ala nebine Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, əshabların üzerine olsun. Uca Allah'ta elm meclisimizi xeyri bərəkətli eləsin. Allah'ta elm meclisinin sonunda günahların bağışladığı kulların sıralarını biz de daxil eləsin. Allah Teala mələklər önündə fəxr etdiyi qullarının məqamına bizləri yetişirsin. Elm məclisi önəmli məclisdir. Elm məclisi mələklərin sevdiyi məclisdir. Allah Teala bizləri bu gün elm məclisinə toplayıbsa, bu Allah Teala'nın bizlərə sırf bəxş etdiyi nemətidir. Allah həmd olsun. Allah insan buna görə Rəbbinə çox həmd etməlidir. Çünki elm öyrənmək, əməl eləmək əsas dünyada Allah Teala insanı yaradıb ki, elm öyrənsin, əməl etsin. Yəni "Və mən xalaqtu cinnə vəl insə illə liyəbudun." Mən bütün cinlər və insanları ibadət etmək üçün yaratdım deyir Rəbbimiz. Yəni liyuvahidun, həmçinin demək, yəni ancaq Allah'a ibadət etsinlər və ona heç bir şeyi şərik qoşmasınlar. Həmçinin qısa olaraq xatırladım ki, Şaban ayındayıq. Şaban ayını daha çox hər zaman xatırlatmaq lazımdır. Çünki Şeyx Hüseyin Rəhmanov dediyi kimi, Şaban ayında insandan çox qəflətdə olurlar. Şaban ayını ibadətlə keçirmirlər. Şaban ayının əsas da ibadətlərin əsas nədir? Oruç tutmaq. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Şaban ayının çoxunu orucla keçirərdi. Çünki Şaban ayında illik əməllər Allaha qaldırılır. İllik əməllər və həmçinin Şaban ayının da ortasında 15-ci gecəsində Allah Taala bütün qullarını bağışlayar. Allah'a şərik qoşandan şərik qoşan istisna olmaqla və bir də yəni səbəbsiz yerə iki müsəlman və ya bir iki qardaş bir-birini tərk edibsə, o istisna olmaqla Allah Taala bütün qullarını bağışlayar. Ona görə Şaban ayı çox önəmli aydır. Hətta deyirlər ki, Şaban ayı qarilərin ayıdır. Çox qarilər daha çox Şaban ayında Quran oxuyardılar. Yəni Şaban ayını orucla keçirmək nədir? Fəzilətdir. İnsan nəyə imkanı varsa çalışmalıdır. Heç olmasa həftədə birinci, dördüncü gün. Heç olmasa əgər imkanı varsa gün aşırım və ya imkanı varsa ondan daha çox. Daha hətta Ramazana iki günə qalmış qədər tuta bilər. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Ramazanın çoxunu orucla keçirərdi. Hətta yəni ta Ramazan bitənə qədər, yəni Şaban ayı bitənə qədər orucla keçirərdi Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Bugünkü mövzumuz nədir? Yəni insanın qəlbinə rahatlıq verən əməllər, xatırlatma. Həqiqətən zamanımıza çox ehtiyacımız var bir-birimizə xatırlatmağa və xüsusən imani məsələlər olsun, axirət məsələləri olsun. Çünki insanlar görsən ki, elmdən uzaqlaşırlar. Bugünkü mövzu nədir? Məratibül iman. İmanın mərtəbələri. Buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədis-i şərifdə Əbu Hurayradan gəlir. El imanu bid'un və 60 şöbə. Yəni iman 60-dan 70-ə qədər deyir şöbələrin ibarətdir. Yəni 63, 65, 67 ta 70-ə qədər. Vəl həyə şöbətun minəl iman. Həyalı olmaq da deyir imandan bir nədir? Mərtəbədir, dərəcədir həyalı olmaq. Başqa rivayətdə el iman bid'un və 70. 70-dən 80-ə qədər imanın mərtəbələri vardır. Bu afdaluha onun ən fəzilətlisi qavlu la ilahe illallah. La ilah kəlməsi. Baxın burada la ilah kəlməsini iman adlandırır. Çünki nədir? İman nə zaman kamil olur? Əməllər etməklə. Və əməllərin də ən gözəli nədir? La ilah kəlməsi. La ilah kəlməsi ən fəzilətli əməldir. Çünki Allah Taala la ilahe illallah kəlməsinə görə göyləri yerləri yaradıb və la ilahe illallah kəlməsinə görə cənnət və cəhənnəm yaradı. Və ədnə imanatu əzi anit-tariq. Və imanın ən aşağı dərəcəsi. Yəni bu da imandandır. Yoldan bir əziyyəti qaldırmaq. Yəni yol gedirsən, yoldan bir əziyyəti qaldırmaq. Hansı ki orada insanlar əziyyət çəkirdilər. Və həyə şöbətu minəl iman. Həyə də imandan bir mərtəbədir, buyurub Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Yoldan ağacı təmizləmək, bir budağı təmizləmək, bir daşı təmizləmək. Bəzi insanlar buna yüngül əməl baxdığı üçün əməl etmirlər. Hansı ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm başqa rivayətdə buyurur ki, bir nəfəri gördüm cənnətdə ağacın altında kölgələnən yerdə. Yəni soruşanda ki, Rasulullah sallallahu əleyhi və səlləm onun səbəbi nə idi? Deyir, yol keçərkən ağacın budağı yola əyilmişdi və oradan keçərkən başını əyir keçir, yəni əziyyət verir keçir. Keçəndən sonra düşünür ki, mən burdan əziyyətlə keçdimsə, deməli məndən arxada gələnlər də burdan əziyyət keçirlər. Və geri qayıtdı deyir, o əziyyəti aradan qaldırdı, ona görə Allahdan ona cənnəti verdi deyir. Yəni, heç zaman balaca əməllərə göz ardı etmək olmaz. O kəslər ki, hər balaca əmələ göz ardı edirsə, inanın onlar heç böyük əməlləri yerinə yetirmirlər. Məsələn, insan var, cüzi sədəqə vermir. Nəyə görə? 10 dəfə mənim imkanım azdır, sədəqə verənlər çox verirlər. Hansı ki,
Həyatda baxın, o az verməyən çox da vermir. Ona görə insan hansı əməl qarşısına gəldisə, onun yerini yetirməlidir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, əvvəlki ümmətlərdən yüngül həyat tərzi keçirən bir qadın, düşünün, Bəni İsraildən yol gedərkən quyudan su içir və sonra başını qaldıranda görür ki, quyunun kənarında bir it susuzluqdan dilini çıxardıb, ləhləyir. Deyir ki, mənim necə ciyərim yandısa, onun da ciyəri yandı. Ayaqqabısı ilə su çıxartdı, verdi. Deyir ki, Allah təala onun bir əməlinə görə ona təşəkkür etdi. Nə demək təşəkkür etdi? Yəni, Allah təala ona tövbə qapısını açdı. O zinakarlıqdan tövbə etdi. Ömrün sonuna qədər mömin olaraq yaşadı və mömin olaraq dünyadan köçdü. Allah ona görə yenə cənnətinə qoydu, deyir. Düşünün, bir yəni, itə su verməyə görə. Hansı ki, insanlar buna yüngül əməl kimi baxır. Ona görə deyir ki, alimlərdən birisi, əgər bir itə su vermək bu qədər Allah dərgahında önəmlidirsə, yəni onun bir ciyəri var idi, yanırdı. Düşünün, bir fağra yemək verən, bir kasıbı əl tutan, onun sıxısını aradan qaldıranı, görün Allah dərgahında dərəcəsi nədir, subhanə. Ona görə deyir ki, Şeyx Abdurraza, əgər bir itə deyir, su verməyə görə Allah onu bağışlasa, bəs insanlara deyir, tovhidi başa salan, tovhidi yəni görün Allah dərgahında dərəcəsi nədir ki, ən üstün əməli yayır insanlar arasında. Ona görə deyir ki, İbn Həbbən bu hədisin deyir, araşdırdım, həqiqətən də deyir, yəni Allaha edilən itayətlər 70-dəndir çox idi deyir. Hamısını saydım bir-bir sünnədə, Peyğəmbərimiz salsan imandan sayıb onları və gördüm ki, həqiqətən də yəni 77-dən deyir, nə inədim, əməl saydım deyir, subhanallah. Ona görə də, yəni Allah təala nə edir, başqa hədisdə izah edir imanı, imanın sifəti, imanın həddi, hansı əməllərdir, mələklərə iman, kitablara iman, elçilərə iman, qədərə iman, axirətə iman, Allah sevgisi, Allah üçün sevmək, Allah üçün nifrət etmək, Peyğəmbərimizi sevmək, baxın, bu hamısı imandandır. Peyğəmbərimizə salavat demək, Peyğəmbərimizin sünnəsinə tabi olmaq, əməlləri ixlaslı etmək, riyakarlığı tərk etmək, münafiqliyi tərk etmək, tövbə, Allah qorxusu, ümid bəsləmək, şükr etmək, vəfalı olmaq, səbir, Allahın qəza və qədərinə razı qalmaq, həyalı olmaq, Allaha təvəkkül, rəhmət, təvazükarlıq, böyük insana hörmət bəsləmək, balacaya rəhm etmək, təkəbbürlüyü tərk etmək, insanın öz nəfsini bəyənməyi tərk etmək, həsədi tərk etmək, nifrəti tərk etmək, qəzəbi tərk etmək, tovhid kəlməsini demək, bütün bunlar hamısı imandandır. Yəni, imanın şöbələri var, qismləri var. Həmçin Quran-ı Kərim oxumaq, Quran-ı Kərim öyrənmək, öyrətmək, dua, zikir, istiğfar, yəni əstəğfurullah demək, günah boş sözlərdən çəkinmək özü imandandır. La ilahe illallah. Hissi və bədəni, qəlbin təmizlənməsi, nəcasətdən çəkinmək, övrət yerini örtmək belə imandandır. Namaz qılmaq, istər vacib olsun, istər müstəhəb olsun, zəkat, qul azad etmək, səxavətli olmaq, kasıba yemək yedizdirmək, qonağa yaxşı davranmaq, oruç tutmaq, istər vacib olsun, istər müstəhəb olsun, etiqaf eləmək, gecə Qədir gecəsini oyaq qalmaq, həc, ümrə, tavaf, Allahın dininə bağlanmaq, hicrət etmək, vəfalı olmaq nəzirdə, imanı qorumaq, kəffarə vermək, evlənmək imandandır. Düşünün, həmçin ailənin haqqını vermək imandandır. Valideynə yaxşılıq, evladların tərbiyəsi, qovmulu əlaqələri, ölkə rəhbərinə itayət, qullara qarşı deyil, yəni kimsəsizlərə, əlin altında olan işləyənlərə qarşı mülayim olmaq, adil olmaq, cəmaatla bir yerdə olmaq, insanlar arasında islah eləmək, baxın, xavaclərə qarşı deyil, vuruşmaq, yaxşı işlərdə insanların bir-birinə əl tutması, yaxşı işlərə əmr edib haramlardan çəkinmək, Allahın da cihad, ölkənin sərhədini qorumaq, əmanəti qaytarmaq, həmçinin zəkat vermək, həmçinin borc vermək, bu borcu qaytarmaq, qonşuya yaxşı davranmaq, insanlarla gözəl müamilə etmək, halal qazanmaq, baxın, həmçinin Allah yolunda xərcləmək, israfçı olmamaq, salam verən salam qaytarmaq, hətta əlhəmdülillah deyənə, yarhamkallah demək, insanlara zərər vermədən özünü uzaq tutmaq, boş sözlərdən çəkinmək və yerdən deyir əziyyəti qaldırmaq. Bunlar hamısı imanın şöbələridir.
Yani insan bazı bu əməllərə yüngül əməl kimi baxır. Əməl önünə çıxır, faydalanmır. Bəzən də baxın burada gözəl bir fayda alimlər buyurur. İnsan var ki, Allah da ona gözəl bir qapı açıb. Məsəl üçün nədir? Nafilə orucları tutmaqda hamısından yəni öndə gedir. Nafilə orucların qapısını açıb. İnsan var nafilə orucunu tuta bilmir. İnsan var sədaqə verir. İnsan var Allah ona Quran oxumaq qapısını açıb. Quran daha çox oxuyur. İnsan var gecə namazları. Nədir o alimlər? Əgər Allah təala sənə bu müstəhəb əməllərdə hansı qapını açıbsa, onun ondan yapışdır. Çünki bilmirsən səndən nə zaman qaldırılacaq. Həqiqətən insan düşünə bilər ki, mən necə qaldırılır? Mən bir nəfərlə söhbət eləyəndə deyir ki, mən bu hədisi deyib başa düşməmişdim. Necə qaldırılır? Deyir, misal üçün deyir, 3 ildir dayanmadan oruç tutdum deyir. Yəni müstəhəb orucları deyir. Demək olar ki, 3 ilin çoxunu orucla keçirdim. Sonra bir an yetişdi deyir, tuta bilmədim deyir. Və bir il tuta bilmədin deyir. O an bunu xatırladın deyir alimlərin sözünü. Subhanallah. Deyir, həqiqətən bəzən alta verir insan, sonra insandan qaldırılır, orucu gələ bilmir. Hansı ki, rahat tutdum, orucu qayda bilmirəm deyir. Yəni, nə zaman alta sənə bir qafa açıbsa, ondan bərk yapış. Bərk yapış ki, nə qədər çox getdin, get. Bəlkə də ömrünün axırına kədər Allah sənə qismət elədi. Və ən gözəl də nədir? Və lə təmutunə illə və əntum muslimun. Müsəlman olaraq ölün, ayə. İbn Kəsir bunu gözə izah edir. Müsəlman ölüm nə deməkdir? Yəni bizim əlimizdə deyil ki, müsəlman ölmək. Ölüm Allahın əlində. Deyir, o deməkdir ki, mənasıdır ki, Allah Taala'nın öz üzərinə qullarına qarşı fəzilət olaraq, rəhmət olaraq götürdüyü gözəl bir adəti var. Kim hansı əməldən yapışarsa, Allah Taala onu o əməldən dərgahına götürər. Orucu sevər, orucla götürər. Sədaqəni sevər, sədaqəylə götürər. Gecə namazı, Quran oxumaq, insanlara yaxşılıq eləmək, subhanallah. Altı niyyət onunla onu dərgahına götürək. İnsan olub dünyadan köçərkən çox gözəl dünyadan köçüm. Yəni rahat dünyadan köçməsi, lə illah kəlməsini gətirməsi, amma o qədər belə böyük əməllər olmur. Bəzən insanlar böyük əməlləri axtarır. Dünyasını dəyişəndən sonra hətta onun cənazəsini yuyan deyir ki, onun bədəndən gözəl qoxu gəlirdi. Soruşsun ailəsindən ki, bunun əməli nə idi? Deyir, hər həftə sonu deyir, maşınını doldurardı deyir, şirniyyatla, Çenya ilə gedərdi deyir Ərəb ölkəsinə, kənd yerinə gedərdi deyir Anadolu kənddə. Orada da kasıblara paylayardı deyir. Allahdan yenə gözəl sonunu bəxş elədi ona görə subhanallah. Yəni heç zaman bir əmələ yüngül əməl kimi baxma. Yəni göz ardı baxma. Əgər Allah sənin o qapısını açıbsa yapış. Elm öyrənmək, elm yaymaq, insanlara yaxşılıq, hər bir şey. İnsanlar fərqlidir. Hamısı eyni əməldən yapışa bilmir, edə bilmir. Birində bu imkan olur, birində bu imkan olur. Allah sənə hansı qapını açıbsa, ondan bərk yapış. Bərk yapış ki, Allah təala o gözəl əməllə səni neynəsin, öz dərgahına aparsın. Ona görə də, yəni, əgər, baxın, sən deyir, ixlasısansa, fəmə ələmət ixlası, ixlasın əlamətləri nədir? Və əntə müminun, sən müminsənsə, fəmə ələmət imanik. Bəs imanın əlamətləri nədir? İxlasın əlamətləri olduğu kimi, İmanın da əlamətləri var. Məsələn, ixlasın əlamətləri nədir? Əməllər Allah üçün edirsən, insanlara göstərmək üçün deyil. Və yaxud da ki, bəzilərini şeytan şübhə gətirir. Mən bu əməli etmirəm. Niyə etmirsən? Deyir, etsəm, qəlbimə riya gələcək. Sən bu əməl edirsən, əməl tərk edir. Özü riyakarlıqdır. Şeytan indi bu yolunu aldadır. İmanın da əlamətləri nədir? Subhanallah. Baxın, deyir ki, İnnəl-ləzina əmənu və əmilu-salihət səyəcəlu ləhumur-rəhmanu huddə. O kəslər ki, iman gətirdilər. Və əmilu salihət, yaxşı əməl etdilər, səyəcəlu ləhum rəhmanu huddə. Rəhman Allah onlara öz sevgisini verər, deyir. Subhanallah. Ona görə iman nə deməkdir? Onunla bərabər salih əməl olsun. Salih əməl olmayanda iman zəif olur. İmanın dəyəri Allah dərgahında azalır və ya iman neyinir? Ucalmır. Deməli, salih iman nədir? Sadiq iman nədir? Sadiq əməllər. Baxın, sadiq əməllərin də başına gəlir qəlbən. Qəlbən Allahın vədinə inanmaq, ixlaslı olmaq, ibadətlər Allah üçün eləmək. Baxın, soruşurlar ki, Əbubəkr Siddiq haqqında bu dərəcəyə nə ilə çatdı? Deyir ki, Mə səbəqəhum bi salətin və lə zəkətin və lə həccin. Nə deyir? Namazla, nə zəkatla, nə də həcdən deyildi onun o uca dərəcəyə yüksəlməsi. Və innəmə səbəqəhum bil imani
O diye neyle çattı o derece? İmanla bir şeyin ve karafi sadrihi. O kalbinde olan yaginliği. Kalbe emeller güçlü olması. Kalbinde olan o yaginliğiyle o yüksek mevama çattı ki Ebu Bekir Siddik ümmetin en sadık adlandırdı. Ona göre de Siddik adlandı. Neye göre? Çünkü bütün iman merhalelerinden de sadık idi. Hem tesdik edirdi, hem iman getirdi. Şek şüphesiz. Subhanallah. Yani nece ki soruşurlar alimlerden ki deyir ki yani Kur'an sünneye tabi olar. O emelleri yerine getirer. Subhanallah. Yani insanın kalbi değil, temiz olanda emelleri de Allah için olur. İnsanın güneyin emeldi, kalbini değil temizler. Femen ahlasa, kim ihlas olarsa kalbi emellerden, yani kalbi emellerin ziddinden temiz olacak. Misal için nedir? Riyakarlığı, insanlara özünü göstermemeyi, emeller insanlar için etmemeyi. Birinci insanın kalbi temiz olma, ihlas olmalı ki ben bütün bu emelleri Allah için edirəm. İhlas olmayanın kalbinde nur diye olmaz deyir. Nur olmayandan sonra da baxın bu imani əlamətləri yerini yetirməyi neyin deyir? Çətinliyi çəkir. Ona göre insanlar imanda neyin edirlər? Dərəcələrə bölünür, mərtəbələrə bölünürlər. Herkesin Allah dərgahında bir dərəcəsi vardır. İnsan vardır ki bir çox əməllərdə yüksəlir. İnsan var ki bəzi əməllər. Ona göre yani bu əməllər nədir? İnsanın imanını artırar. Ona göre de insan ne kadar çalışsa bu hayatta yaxşı əməl artırmalı. O tevavud şuabul iman. Yani imanın bu qeyd edilən şöbələrində belə insanlar fərqlənir. Subhanallah. Yine neye qayıdır? Qəlbə. Yani həqiqi mənada möminsənsə Allah təala istəyir ki Allah üçün edəsən. Ulaike humul mu'minun haqqa. Onlar deyə həqiqi möminlərdir. Enfal surası 4. ayə. Subhanallah. Yani müsəlman bu əməlləri yerinə yetirməlidir ki Allah dərgahında neynəsin? Ucalsın. Ve bunun da başında ne gelir? Elbette ne zamana kadar? Elbette ki ve'bud rabbeke hatta ye'tiyekel yakin. Allah Teala'dan sana ölüm gelene kadar ibadet eyle. Bir gün değil, iki gün değil. Ölüm gelene kadar. Hicr suresi 99. ayet. Ona göre de ve bütün bu mertebelerin de en ucası nedir? Namaz. Es-salat hayr mevdu. Yani namaz edilen en güzel değil, ibadettir. Necə buyurur Thawban'dan gelen hadiste Peygamberimiz sallallahu aleyhi ve sellem istakimu. Yani doğru yolda olun diyor. Subhanallah. Ve len tuhsu ve alamu enne khayri a'malikum salat. Bilin ki sizin en hayırlı emeliniz nedir? Namazdır. Ve la yuhafizu alel vudu illa mu'min. Diyor ders namazı doğru düz eden kimdir? Mümindir. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur. Onun ki iman nedir? Aslında insanın kalbinde olan sanki bir düşün enerji kimi. Güc verir insana. Onu bütün tərif edən nədir? Elbette ki, qəlbdə olan sadiqlik. Necə ki Peygamberimiz nə demişdi? Qalbun sadiq. Sadiq qəlb, məhmum qəlb, təqvalı qəlb. Amma diğer qəlbdə var ki, o qəlb bulaşıb, nəcasətə bulaşıb. Bəzən nur verir, bəzən o qəlbdə nur nədir? Zəifdir. Bəzən nurdur, bəzən zülmətə qapılır. Deməli nədir? İmanı həmən insan nədir? Zəifdir. Bu da elbette ki, İnsana bu dünyada maniyeler var yükselmesine. Maniyeler her bir şey olabilir. Dünya sevgisi, hayat yoldaşı, evladlar vesaire vesaire vesaire. Bazen insanın arasına girir. İnsan bütün bunlar arasında çalışmalı ki imanını neynesin, korusun. Bu en zayıf elbette ki kalbinde hastalığı olan imandır ki Allah da buyurur fi kulubihim marad. Onların kalplerinde hastalığı var. Bu münafıklar varsa inen ayeti. Bir de var ki mümindi. Bir tərəfdən qəlbində nur var, bir tərəfdən xəstəlik var. Bəzən olur ki, hər bir insanda, necə ki alimlər buyurur ki, hər bir insanda deyir, həsəd var deyir. Amma neyinir? Həsədinin qəlbini məğlub etməsinə imkan vermir. Yəni, həsədsiz insan təsəvvür edilmir. Salihlər bunu deyir. Amma neyinirdir? Həsədi qalib olmağa qoymur. Nəfsi neyini müalicə edir. Bəzən insanın qəlbi tam nurdur, bəzən nə var? Kin, həsəd, nifrət. Görürsən ki, nədir? Qəlbdə xəstəliklər var. O xəstəliklər nədir? Çoxalanda, Allah korusun, o qəlb nə olur? Çox xeyirlərdən məhrum olur. Onu gördüyü ki, burada müəllif hicrul alaiq. Birinci nədir? Bu çox önəmli. Maniyələri aradan qaldırmaq. Nədir maniyələr?
Bir var kalp sırf Allah'a bağlı, bir de başka bir şeylere bağlı kalp. Eğer kalpte Allah'tan başkasına bağlılık güclüyse, Allah'a bağlılık nedir? Zayıf olacak. Bakın ona göre ki, maniyeler var, diğer bağlılıklar var. Çünkü kim kalbini Allah'tan başkasına bağlayarsa, demeli onu neyinir? Düşüncesi, fikri, əsəbi, her şey neye yönelir? Allah'tan başkasına. O zaman o neyinir? Allah yolundan onu tədricən uzaqlaşır. Baxın, Allah da bu maniyeleri, bağlılıkları bizə Quran-ı Kerimdə buyurur. Ne deyir? Zuyyine, bu özü bir imtihandır. Her birimizə bu bağlılıklar var. Ama insan var neyini? Qəlbini qoruyor. Ne deyir Allah da Quran-ı Kerimdə? Zuyyine linnəsi hübbu şəhvət. İnsanlara şəhvət sevgisi gözəl göstərildi. Şəhvət sevgisi, yəni şəhvətə meyilli olmaq. Şəhvət nədir? Dünya sevgisi, zina isteği, başka qeyri, yani kəbindən kənar əlaqələr. İnsana niye ziyan zina edirlər? Qoruya bilmirlər. Sonra minən nisə, qadınlar, vəlbənin, evlat sevgisi. Bəzi görürsün, evlat sevgisi gibi Allah yolundan uzaqlaşır. Deyir, mən evladımı böyütməliyəm, işləməliyəm, çalışmalıyam. Namaza vaxtım yoxdur, deyir, subhanallah. Vəl-qanatil il-muqantara, mal-mülk, nə? Minəz-zəhəb, qızıl, vəl-fidda, gümüş, vəl-xeyl il-musəvvəmə, atlar. Bəzi var, at sevgisi, mal-mülk sevgisi, qızıl sevgisi, gümüş sevgisi, vəl-ənəm, diğer neymətlər, qoyun sevgisi, mal-qara sevgisi. İnsan var, misal üçün, mən sözüm söhbət eləmişəm. Çoban da namaz kılmır. Deyim, senden çok vaxtı olan yoxdur. Qıla bilmir namaz. Ben bu koyunları kılıp namaz kıla bilmərəm deyir. Deyim, koyunlar kaçır be ya. Koyun sevgisi, malqara sevgisi, vəl-həz, əkinçil sevgisi. Ve sonra ne deyir? Zəlikə mətəl həyəti dünya. Ama bunlar hamısı dünya içindir deyir. Dünya nimetidir Allah tarafı. Vallahu indahu husnul məəb. Allah dərgahında isə en güzeli onun dərgahındadır. Allah tarafı vəsf edir. O bizi yaradıb, imtihan için yaradıb ve sonra deyir ki, vallahu indahu husnul məəb. Ey mümin, ey müsəlman. Yani bu dünya nimetlerine aldanıp Allah yoluna uzaklaşma. Onun dərgahında olan daha gözeldir. Subhanallah. Yani insanlara bir çox ləzzətlər gözel gösterilir. Qadın olsun, evlad olsun. Niye burada qadınlarla başladı? Çünkü qadın fitnesine düşer olanlar çoxdur. Zina edirlər. Ve bu yolda aldanırlar. Subhanallah. Ama eğer insan yok, evlenirse kadına öz namusunu korunsun, bu tariflenendir. Ne zaman tariflenmir, mezemmet edilir, o insanı harama apararsa, hemşi evlat sevgisi güzel bir şeydir. Ama evlat sevgisi, evladın çokluğuna fəxr edirsə, fəxr üçün benim evladlarım var, diğer evladları yoxdur vs. bu onu Allah'ın uzaqlaşdırırsa, o xeyir olmadı o zaman. Evlat sevgisi ne zaman yaxşıdır? Neslin artırılması. Hemşi hübbül məl, mal-mülk sevgisi. Bəzən fəxr üçün insanları sevir, öyünmək üçün, təkəbbürlü üçün, özünü başqalarından üstün göstərsin, zəiflər, fağırlar önündə. Bu qadağan edilir. Ama yok, mal mülkün çoxunu istəyir ona görə ki, Allah yolunda xərcləsin, kasıblara yardım etsin. Bu bəli, bəyənləndir. Subhanallah. Ona görə də insan bütün bu bağlılıkları toplasa, görəcək ki, həqiqətən də veya bütün bağlılara tabi olsa, o zaman İbadətdə uzaq olacaq, ruki edə bilməyəcək, səcdə edə bilməyəcək və ya dua edəcək, duaları qəbul olmayacaq. Nəyə görə? Çünki qəlbi ancaq Allahdan başqa digərlərinə bağlıdır. İnsan yuxudan oyanır, ancaq düşüncəsi bugün nə qazanacaq? Axşam olur, bugün nə qazandım? Amma ahirət yox, ahirət istəyi yox, bugün mən cənnətimi qazandım? Yox. Görürsən, bu dünyadakı nə qədər Allahdan başqasına qəlbi bağlanlar var, subhanallah. Ona görə, yəni mümin ağlını, zehinini bir şeyə cəm etməlidir. O da nədir? Allaha bağlı. Ne demişdi Allah Teala? Ya Yahya, xuzil kitabı quvva. Bu kitabdan bərk yapış. Yəni Allahın vəhiyindən bərk yapış. Ağlınla, zehninle. Düşüncən olsun Allah dərgahında hansı dərəcəyə çatmışsan. Allah dərgahında məqamın nədir? Subhanallah. Ona görə də bax, mümin deyir, belə olmalıdır. Amma o şeye ki, qəlbini bağladın. Bəzi qəlbini bağlayır, ancaq eşq, qadın sevgisi, eşq, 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 həlak olub gedir. Namaza gələ bilmir.
Bəzən də onu görürsən ki, namaz qılan qardaşdır, eşik xəstəliyinə tutulub. Namaz necə qılır bilmir. Qəlbini bağlayır o bir qadın sevgisinə, Allah da onu o tərəfdən imtihana nə edir? İmtihanı şiddətli edir. Bəzi görürsən ki, Allah yolundan uzaqlaşır. La ilahe illallah. Necə ki olmuş hadisə, bir müəzzin var idi deyir, keçmiş olmuş hadisə. Bir gün əzan verərkən, o vaxtı yüksək yerə çıxıb əzan verərkən, nə edir? Bir nəsrani qadını görür. Çox gözəl olur, gözü gedir qapısını döyüb. Deyir ki, mən sənə yaxınlıq eləmək istəyirəm. Deyir ki, olmaz. Sən təqvalı insan, mən özə nəsrani. Deyir, yox, eşk qəlbinə girib. Deyir, bir şərtə nədir? Deyir, nəsraniliyi qəbul elə. Qəbul eləyir nəsraniliyi. Sonra deyir ki, bir şərtlə nədir? Donuz əti yiyir, donuz əti yedizdirir. Sonra deyir ki, içki içizdirir. Ondan sonra evə atası gəlir. Deyir ki, bu nədir? Sən müsəlmanla belə danışırsan, ərə getmək deyir. O axır dindən təmiz çıxıb. Atası evdən qovur, çıxdı tezdən evin üzərinə, yıxıldı o anda öldü deyir. Bütün həyatı boşa getdi. Yəni eşq xəstəliyi müsəlmanda olmaz. Sevdiyi qadını evlənmək, amma eşq xəstəliyi, o tutulur bəzi eşq xəstəliyi. Gecə gündüz yata bilmir. Və ya dünya xəstəliyi. Bəzilərdə pul xəstəliyi. Onun eşqi nə olur? Pul. Azaldı, məhv olur. Gecə yata bilmir. Lə iləh ilə Allah. Allahın verdiyi nimətdir. Onu görə də İbn-i Qeyyim, rəhimə Allah, deyir, mal mülk əlində olmalıdır. Kim mal mülk qəlbinə soxursa xəstədir o. Yəni azaldı, yata bilmir. Of. Amma əlində olan nədir? Var, əlhamdülillah. Azaldı, yenə əlhamdülillah. Çoxaldı, yenə əlhamdülillah. Amma qəlbə salanda qəlb sevgisi yata bilmir. İnsan var, mal mülkün yığır, harasa gizlədir, yiyə də bilmir, yedizdirmə də, sonra siçanlar yiyir. Nə qədər eşmişik belə rivayətdə, olmuş hadisələr, elə ölkəmizdə. Siçanlara qismət olur, yaxşı qazıyırlar onu, gəmirirlər. Xəstə, onun görə nədir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Bəziləri dinarın qulu olur, bəziləri dirhəmin qulu olur. Bəziləri qiyimin qulu olur. Ancaq qiyimlə fəxr eləmək, subhanallah. Onun görə mömin hər zaman nə etməlidir? Orta yolu tutmalıdır. Və sonra bu ilk əs-səximə. Nə deməkdir səximə? Baxın, bu çox önəmli bir məsələdir. Yəni, qəlbin təmizliyi. Xüsusilə Peyğəmbərimiz Sələm hədisdə vurğuluyur bunu. Əs-səximə nə deməkdir? Yəni, qəlbin təmizliyi. Hansı cəhətdən? Baxın, deyir ki, Peyğəmbərlərin ən xeyrlisi, təqvalı sahiblərin imamı və bütün kainatın, yəni bütün insanların seyyidi duasında deyir ki, Allahım, Peyğəmbərim belə dua edər, İbn Abbasdan gəlir, Hüseyin Əbu Davudda. Rabbi əinni və lə tuin əleyyə. Ey Rəbbim, mənə yardım elə, mənim əleyhimə, düşmənimə yardım etmə. Yəni, mənim üzərinə qalib gəlməsin. Və ənsurni, məni qalib eylə. Düşməni mənim üzərinə qalib eyləmə. Və əmkurli və lə təmkurli. Yəni, mənə hilə quran varsa, düşmənim sən ona hilə qur. Ona imkan verir, mənə hilə qursun. Yəni, ayağımın altın qalsın. Vəhdini, məni doğru yola yönəl. Və yəsirlil hüdə, mənə doğru yolu rahatlaşdır. Və ənsurni alə mən bəğə aləyyə. Yəni, mənə zülmədənə qarşı mənə yardım eylə. Allahım, icəlni ləkə şəkirəm. Allahım, səni şükr edən, səni çox zikr edən, sənə qayıdan, baxın, qulundan eylə. Rabbi, təqabbəl tövbəti, tövbəmi qəbul eylə. Günahlarımı sil, duamı qəbul eylə. Məni sabit eylə, qəlbimi doğru yar yönət, dilimi doğru eylə, vəslu səximətə qalbi. Ərzaz buradadır şahid. Səximətə qalbi. Yəni, qəlbimi təmizlədi. Nədən? Kindən, həsəddən, nifrətdən. Subhanallah. Yəni, bütün düşmənçiliyə səbəb olan, qəlbə zərər verən çirkin əməllərdən. Çünki bu qeyd olunan əl-həqd kin, Vəl-bağda, nifrət, vəl-dağinə, qəlbdə olan həsəd, düşmənçilik, bütün hamısı nədir? Bu özü düşmənçilik gətirir insana qarşı. Ona görə, müsəlman nə eləməlidir? Bu duanı dilindən düşünməlidir. Çünki nəyə görə? İmanla qəlbdə olan bu xəstəlik bir yerdə, deyir, toplana bilməz. İnsanlar var ki, qəlblərini islah etmirlər. Qəlblərində hələ də xəstəlik var. Kin, nifrət, həsəd. Subhanallah, özünü bəyənmək, təkəbbürlük. Və sonra nədir? Bərəkət də ona görə davamlı olmur onlarda. Və tədricən qəlblər sərtləşir, rəhmandan uzaqlaşır. Subhanallah. Ona görə insan hər zaman Allah-u Teala'dan
dua etməli ki, Allahım sən mənim qəlbimi bu çirkin əməllərdən təmizlə. Yəni səximət qalb bu deməkdir. Yəni qəlbimi nəyinə? Təmizlə. Hər zaman təmiz saxla ki, əgər qəlbin təmiz olsa, iman daxil olacaq. İman əməlləri sevəcəksən. Amma daxil olmasa, nə deyir altı Quran-ı Kərimdə? Kəllə bəl rənə alə qulubihim məkən yəksibun. Etdiyi əməllərinə görə Allah onların qəlblərini örtmüşdür. Qəlb örtüləndə artıq günahı günah kimi görmür. Yaxşı əməli yaxşı əməl kimi addım ata bilməyir. Ona görə də baxın, qəlb təminlənsə, qəlbdən o murdarçı aradan qalxsa, o zaman onun qəlbində deyil, nur olacaq. Nədir altı Quran-ı Kərimdə? Fəmən yuridillə ən yəhdiyə. Allah kimə hidayət istəyərsə, yəşrah sadrah lil İslam, onun qəlbini İslam'a açar. Və mən yurid ən yudillə, kimi azdırmaq istəsə, yəcəl sadrahu dayyıqan, haracan, onun qəlbini dar edərdi. Kənnəmə yəssə'ıq fissəmə, sanki səməyə dırmaşır. Kəzəlikə yəcəlullah ricsə aləlləzin lə yu'minun. Vaxtı iman gətirməyənlərin qəlbini Allah neyləyər? Murdarlıq verər onların qəlbinə. Ona görə də mömin deyir, çalışmalıdır ki, hər zaman nədir? Qəlbini neyləsin? Təmizləsin. Yəni, bu çox önəm. Çoxları bu duanı etmirlər. Hansı ki, buyurur, qəlbul məxmum, sadiq qəlb. Hansı ki, o fayda verəcəkdir qiyamət günü. Çünki altı buyurur, yəvmə lə yənfə'məl və lə bənun illə mən ətəllaha bi qəlbin səlim. O gün deyir, mal, mülk, evlat fayda verməz. Ancaq deyir, nədir? Salih qəlblə gəlsə insan fayda verəcək. Onun gündə buyurur Peyğəmbərimiz s.ə.v. deyir ki, لَا يَدْخُلُ الْجَنَّةَ مَنْ كَانَ فِي قَلْبِهِ مِثْقَالَ ذَرَّةِ مِنْ كِبْرٍ Qəlbində zərrə qədər kibr olan cənnətə girməzdir. Yəni, onun böyük günahlardan onun əzabı var. Yəni, çünki nədir? Qəlb deyir, təmiz olmalıdır. Və bir də əsas iki məsələyə toxunum burada. Bu da çox önəmlidir. Yəni, fərağul qəlb və fərağul bədən. Yəni, insanı əsas nədir? Həlak edən. Birinci, qəlbin boş olması. Bir də bədən əzalarının boşda qalması. Nə deməkdir qəlbin boş olması? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hər zaman vaxtını gözəl keçirərdi. Ümidlə, itayətlə. Onun həyatında ancaq əməl var idi. O buyurur sallallahu aleyhi ve sellem, ni'mətəni, iki ni'mət vardır deyir. Məqbunun fihimə kəsirun minənnəs. İnsanların çoxu o ni'məti təmənnədir, istəyir. Əs-sihhətü vəl-fərab. Nədir? Sağlamlıq və boş vaxtın olması. Boş vaxtın olması ni'mətdir, amma insanlar o ni'mət görmürlər. Niyə görə? Çünki batildə sərf edirlər. Məşhur alimlərdən birisi var idi, Əl-Qasimi. Bu, Məcmun Fətavanı yığan insan. İbn Teymiyyəni. Bir gün deyir, cahillərin yanından keçərkən oturublar, deyir, vaxt öldürürlərdi. Deyir, siz nə deyir? Deyir, vaxtıdır, pulla satılan bir şey olsaydı, bunların hamısını vaxtını alardım, deyir. İnsan var, vaxt tapmır, bunlar deyir, vaxtı necə öldürək? Baxın, söz, ən batılı sözdür, vaxtı öldürmək. Müsəlman vaxtı öldürmür. Müsəlmanın vaxtının hamısı nədir? Xeyirlidir. Ona görə də əsl boşluq nədir? Qəlbin boş qalması. Zehnin boş qalması, bədənin boş qalması. Nə deməkdir qəlbin boş qalması? Yəni o qəlbdə zikir yox, dua yox, itayət yox. Subhanallah. Yəni o qəlb Allahla məşğul deyil. Allaha bağlılıqla məşğul deyil. İtayətdə davamlı deyil. Subhanallah. Əgər belə olmasa, onun qəlbi mütəşəddid, dağınıq bir qəlbdir. Yəni, Allah itayətdən uzaqdır. Deməli, o qəlbdə bir istək yoxdur, ahirət, çalışmaq yoxdur. Qəlbi parçalanıb, dua edərkən belə duasından ləzzət ala bilmir. Bu, özü bütün xəstəliklərin açarıdır. Subhanallah. Ona görə də nədir? Əsas bu, ən çox insanların, yəni, əməl etmədiyi nədir? Bir, ibadət və yaxud da ki, deyir ki, vaxtı nədir? Öldürək. Əgər sən qəlbini daimi gücləndirməsən, itayətlə qidalandırmasan, o zaman ibadətlərdə sənin istəyin az olacaq və qəlbin boş olacaq. Baxın, nədir altı Quranında? Çox gözəl misal çəkir. Bu ayə hamımız üçün önəmlidir. İz cəaləl-ləzina kəfəru fi qulubihimil həmiyyə həmiyyətəl cəhiliyyə. Subhanallah. Deyir ki, o kəslər ki, kafirlər onların deyib qəlblərində nə verdi? Cahiliyyə təkəbbürlüyü. Subhanallah. Altın adlandırır cahiliyyə təkəbbürlüyü. Bu kafirlərin qəlbi.
فأنزل الله سكينته على رسوله وعلى المؤمنين. Müminlere gelende ise Allah Teala Resuluna ve müminlerine manevi rahatlık verdi. وَاَلْزَمَهُمْ كَلِمَةَ التَّقْوَى Onları tekva kelimesine bağladı. وَكَانْ اَحَقُّ بِهَا وَاَهْلَهَا Onlar ve onların aileleri buna layık idi. وَكَانَ اللّٰهُ بِكُلِّ شَيْءٍ عَلِيمًا Allah her şeyi bilendi. Fethi Suresi 26. ayet. Ona göre de ne zaman insan kalbi boş kalır? Demek neyse bağlı değil. Subhanallah. Ona göre de yani insan çalışmalıdır. Bütün vaxtını ibadete sərf etsin. Eğer el etmese o zaman kalbinde ancak ne olacak? Yorgunluk, hesap, kin. Çünkü kalp boşdur. İbadet yoktur kalbde. Kalbi elə şeyler məşğul olacak ki, hansı ki onun kalbi ölü kalplerden sayılır. Subhanallah. Ona göre de eğer bir insanın kalbine ibadet tohumu səpilməyibsa, onun üzündən də bəlli olur, ortaya çıxır. Üzündə də onun heç bir əsar əlaməti yoxdur. Deməli, düşün ki, sənin ömrün deyir, qısadır. Günlərdir, dəqiqələrdir. Ona görə insan soruşmalıdır ki, bugün mən nə etdim? Baxın, ona görə deyir ki, qəlbi ibadət hansı ki, qəlbdə olmazsa, o qəlb boşdur, xarabalıqdır, o zaman deyir, cənnətin kölgəsində rahatlık tapa bilmeyecek. Yani cennetin kölbəsini kazana bilmeyecek. Her zaman deyir, düşün deyir, bugün hansı əməl etdin? Mələklər sənə hansı əməlini yazdılar? Ve ömrünü nədə sərf etdin? Ona göre de qəlbdə eğer bu yoksa, bu hissiyat yoksa xarab qəlb. Bir de var faraqul bədən. Bədənin boş kalması. Eğer qəlb boşdursa deməli bədən də nədir? Vaciblərdən boşdur, uzaqdır. Elə qəlb üçün deyir, yerin üstündənsə yerin altı daha gözəldir, daha xeyirlidir. Çünki bütün həyat ancaq boş, yorğunçuluq, bezməklə. Tənbəlçilik, bezmək, yəni o insan deyib fağırlıq gələcək ona, o insanın istəyi arzusu olmayacaq və çoxluq xəstəliklər düşər olacaq. Çünki çoxluq xəstəliklər buradan gəlir. Qəlbin boşdur, əməlləri də boşdur deyir, subhanallah. Onun ki, insan deyib çalışanda, işləyəndə o zaman neyini sanki qaranlıqlardan çıxır deyib. Əgər insan bu qaranlıqdan çıxmasa, heç zaman deyib imanın nə olduğunu hiss etməyəcək. Yəni bu çox önəmlidir. İnsanların bəziləri var ki, heç zaman nədir? Bədəni, yəni bədəndə əməllər yox. Çünki qəlb nədir? Boşdur. Hansı ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, baxın, həmçinin itayətdə əməl etmir, həmçinin dünya işlərində əməl etmir. Bəzi insanlar nə dünya işi var, nə axirət işi var. Heç birisi yox. Ona görə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, sahabələr nə öyrədirdi? Çalışsın, işləsinlər. Hansı ki sahabələr odun topluyurdular. Döyüşlərdə iştirak edirdilər və Peyğəmbərimiz də öz evində ailəsinə yardım edirdi. Baxın, Xəbbəb ibn Ard dəmirçi idi deyir. Abdullah ibn Məsud çoban idi. Səd ibn Əl-Vaqqas nizə düzəldirdi. Zübeyr ibn Əvvam dərzi idi. Bilal ibn Əbrabah və Amr ibn Yasir xidmətçi idi. Salman Farisi xurma ağacını neynirdi, peyvəndləndirirdi xurma ağacını. Həmçinin nə idi? Bərbər idi. Subhanallah. Həmçinin döyüş fənlərini bilirdi. Bara ibn Azib və Zeyd ibn Ərxam tacir idi. Subhanallah. Ona görə insan çalışırsa, o zaman insanın dəyəri olur. Və imanın dəyəri olur. Yəni, mümin boş olmalı deyil. Bəziləri isə nə deyir? Ancaq boş vaxtını keçirmək, həyatı ancaq can sıxıcı, xəstəliklər tez gəlir və istəyi yoxdur. Çünki həyat artıq onun üçün nədir? Solğundur. Amma nəyə görə? Çünki vaxtında bərəkət də yoxdur. Mömin odur ki, vaxtında bərəkət var. Çalışır, həm dünya əməli, həm axirət əməli. Bəzi nəyəsi ancaq deyir, ömrü yeməkdə, içməkdə, boş-boş işlərdə keçir. Amma Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nədir? Elə deyildi. Peyğəmbərimiz bütün vaxtlarını tərtib edərdi. Bir an belə nədir? Onun boş vaxtı yox idi həyatında. Hətta deyir, tarixçilər Peyğəmbərimizin həyatında bir araşdırdılar, bir boş vaxt tapsınlar. Yəni, Peyğəmbərimiz nəsə bir boş keçibmi deyə, deyir ki, onun vaxtında heç zaman bir boş şey tapmadılar. Bir dəqiqədə bir olsun. Nə də onun qəlbində bir boş şey var idi, deyir, subhanallah. Nə gecəsində, nə gündüzündə, subhanallah, tapmadılar həyatında
bir 5 dakika otursun deyir, Peygamberimizin hayatı boş geçsin deyir. Çünkü her daim neydi? İbadətdə, duada, zikirdə. Hətta sahabə deyir ki, Peygamberimizden çok istiğfar dileyen yok idi. Sayırdı, her mecliste deyir, 100 defa estağfurullah deyirdi. Ve hatta deyir ki, sahabe etiraf edilir ki, bizim içerimizde en çok estağfurullah diyen kim idi? Peygamberimiz sallallahu aleyhi ve sellem. Yani sahabeler dedi ki, biz ona çatmırdı istiğfar zikrinde. Hansı ki, peygamberlerin sonuncusu ve en uca məqama çatan dilini estağfurullah zikrine dayandırmıyor. Sahabe saydı, her mecliste deyir, 100 defa estağfurullah deyirdi sallallahu aleyhi ve sellem. Sahabeler biz ona çatabilmedi estağfurullah zikrinde. Hatta meclise oturur, insanlarla söhbet edir, davet edir. O arada boş vakı yok. Estağfurullah, estağfurullah zikir edir. Sahabeler sayırlar. La ilahe illallah. İnsan böyle olmalı aslında. Bakın alimlerin hayatına. Mesela muasir alimlerden vardı İbn Baz. Bir dakika dili dayanmadı. Sual soruşurlar radyoda. O sual soruşan arada subhanallah, elhamdülillah, subhanallah. O mikrofon yakın olduğu için sesler düşürdü. O arada böyle zikir edir. Subhanallah. Biz ne kadar vaxtımız keçir zikirsiz. Onsuz da əməllərimiz var. Üstelik zikirsiz de vaxtımız görür. Ne kadardır? Yani subhanallah sözünü böyle insanın dilinden düşürmür. Bakın ne deyirler Muhammed Sirin için o məşhur alim vardı Muhammed ibn Sirin yuxu yozmasında məşhur alimlerden birisi. Deyir ya onu biz deyir elm məclisinə görərdik ya da deyir bütün günü deyir subhanallah bihamdi subhanallah bihamdi. Başka şey bilməzdi. Hatta bir gidip deyirdiler ki, deyersen bu deli oldu. Deydi, bəli, ben deliyim, Rabbim delisi. Yani zikri dilinden düşürmedi, subhanallah. Demir, ben böyle alemem. Yok, zikri neydi dilinden düşürmedi, subhanallah, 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 bihamdi. Yani mümin en azından bacarmalıdır gün ərzində vaxtını inəsin, boş keçirməsin. Bəzən de olur ki, həqiqətən də insanın o kadar vaxtı olur hayatında, onları neyini boşuna sərf edir və heç bir şey faydalı nədir, qazanmır. Baxın, nə deyil Quran-ı Kerimdə? وَاِمْ مِنْ شَيْءٍ اِلَّا يُسَبِّهُ بِحَمْدِ Her bir şey, kainatta olan her bir şey, canlı ve cansız, onun şanına tərifler deyir, zikredir. Dağlar, ağaclar, her bir şey. Subhanallah. Bakın deyir ki, bu kuşların içerisinde Rabbini en çok tanıyan kim idi? Hudhud. Şana pipi. Arafa Rabbe, Rabbini tanıyan, onun emirlerine boyun eğen, Hanskor Hudhud geldi Süleyman Peygamber'e neynedi? Haber verdi ki orada bir gövm vardır ki neynirlər? Allah'tan başkasına sitayiş edirlər. Deyir ki etdi alimler arasında acibdu, təəccüb etdim de. El Hudhud, Hudhud deyir Firavundan daha zekalıdır. Subhanallah. Firavun kafara firraha. Firavun deyir xoş anında Allah küfür etdi. Çetin anda baxın çetin anda iman ona fayda vermedi. Niye? O boğulan vaxt dedi ki, ben iman getirdim. Dedi, artık nedir? Gecdi. El-Hudud əmənə bir Rabbi firraha. Hud-Hud deyir, xoş anda Allah iman getirmişti. Çetin anında neyin edir? Allah onu xilas elədi. Deyəndə ki, hardaydın deyir Süleyman Peygamber. O hadisə dedi ki, belə bir padişah görmüşəm, qövmü görmüşəm, Allah'tan başqasına səcdə edirlər. Subhanallah. Baxın, deyir, o Hud-Hud dedi ki, əllə yəsülillahi ləzi yuxricul qab Meğer o deyir, bütün bitkiler denleri çıxardan Allah'a secde etseler, Allah'tan onun kelimesini bizlere çatdırıb. Bu kelimenin kim demişdi? Hudhud, şanapı bir kuşu demişdi. Əlləy, onları görəndə ki Allah'tan başqa secde edirlər, dəhşdə gəlir kuş. Deyir ki, əlləy, yəscudu lillahi ləzi yuxricu ləhəb. O bütün deneni, çeyirdeyi çıxardan Allah'a niyə secde etməsin, etmirlər ki? Firon nə dedi? Mənə əlimtü ləkum min ilahin qayri. Sizdən... Özündən başqa ilahınız yoxdur deyir. Subhanallah. Baxın deyir ki, bədbaxt o insandır ki, deyir, Şanapibi ondan ağıllıdır. Uçanmaz aiddir. Subhanallah. Onu gördüyü ki, mümin her zaman belə olmalıdır. Yəni, zikir, zikir, zikir dilindən nədir? Düşürməli deyil. Subhanallah. Ona görə buyurur altı Quran-ı Kerimdə, Ləqəd xaləqlən insana fi kəbəd. İnsanı deyir, məşəkkətdə yaratdır. Yəni, bu dünyada çətinliyi var, sıxıntı var. Əhməl Məhəmbədən soruşurlar. Deyirlər ki, mətər rahə? Rahatlıq nə zamandır? Deyir ki, İzə vədaqdı qadəməkə fil cənnə. O zaman ki, ayağını cənnətə qoyacaqsan, o zaman deyir, rahatlıq tapacaqsan. Cənnətdən əvvəl rahatlıq nisbidir və azdır. Bu dünyada sıxıntı var, kədər var, problem var, fitnələr var, qəzalar var, bəlalar var, müsibətlər var, qəm var, kədər var, hər bir şey var. Çünki Allah dünyanı belə yaradıb.
Subhanallah. Amma rahatlıq arda cənnətdə. Baxın, bir nəfər deyir ki, bir uzaq bir ölkədən deyir, hər səhər deyir, anam məni gecənin 3-dən 1 səsində qaldırardı. Deyirim ki, ey ana, mən rahatlıq isəm, dincəlim. Deyir ki, ey oğlum, qalx. Rahatlıq cənnətə girəndə olacaq, deyir, subhanallah. Yəni, bu dünyada rahatlıq nədir? Nisbidir. Ona görə alimlərinin biz məsruq var idi, səcdə yatardı, deyir, subhanallah. Deyirlər ki, ləv arəhdə nəfsək, biraz nəfsini rahatlasan, deyir ki, elə nəfsimin rahatlığını istəyirəm. Yəni, o qədər ibadə qapılardı ki, səcdə yatıb qalardı. Bunu qınırlar ki, bəlkə biraz nəfsinə rahatlıq etsən də, deyir ki, elə əsr rahatlıq nədir? Vaxt budur, deyir. Yəni, qəlbin nə ilə rahatla tapır? İbadətləri yerinə yetirmək ilə. Kafir isə onun ancaq istəyi bu dünyadır. Rahatlığı bu dünyadadır. Rabbənə əccillənə qittənə qablə yəvmül hesəb. Allah belə demiş, ey Rəbbimiz. Hesab gündən əvvəl bu dünyada ver bizim istəklərimizi. Subhanallah. Yəni, nə xeyir varsa bu dünyada ver. Ruzi, qiyamətdən əvvəl. Altı nədir? İnnə həulə yuhibbunəl acilə. Onlar deyir, acil, tez olanı istəyirlərdir. Tez olan nədir? Yəni, bu dünyada olan fanını istəyirlərdir. Hansı ki, sabahki gələcəyi düşünmürlər. Və ona görə o gün deyir, peşmanlığı çəkəcəklər. Ona görə bu dünya belə yaradıb. Bu dünyanın sonu nədir? Fanidir. Heç bir insan bu dünyada nədir? Əbədi qalmır. Əbədi nədir? Əlbəttə ki, Allah dərgahında nədir? O uca cənnəti qazanmaq. Yəni, möminin əsas bu dünyada nədir? Dərdi bu olmalıdır. Bir neçə gözəl faydanı da oxuyayım inşallah, onunla dərsimizi bitirək. Deyir ki, dəl ucbi və dəva'u. Yəni, dəl ucbi nə deməkdir? İnsanın öz nəfsinin bəyənməsinin müalicəsi. Yəni, insan öz nəfsini bəyənə bilər. Bax, gör, nə qədər elm əhliyəm, nə qədər sədəqə verirəm, nə qədər gecə namaz qılıram, nə qədər Quran oxuyuram. Bu, ən böyük xəstəlikdir. Kimdə bu xəstəlik varsa, hələ dindən çıxmayıbsa, Allah həmd etsin. Bu xəstəlik olandan çox dindən çıxır. Hələ mən demirəm, mənhecdən alsın, əqidən alsın. Dindən çıxmayıb, ateist olmayıbsa, Allah həmd etsin. İnsanlar var ki, öz nəfsini bəyənə bilər, öz əməlinlə qürurlanırlar, Allah imanlarını əlindən alır. Kafir ölüblər. Deyir, bunun müalicəsi nədir? Çünki bu, hər bir insana gəlir, şeytan hər zaman neyiniyir? İnsanın qəlbinə bunu gətirməyə çalışır, subhanallah. Yəni, ondan da insan neyinəməlidir? Öz nəfsini təmizləməlidir. Əl-ucub, fəhzəruhu. Ondan öz nəfsini təmizlə. Yəni, nə deməkdir o? İnsanı özünü üstün görmək hər bir şeydə. Yəni, ona görə deyir ki, bu çox çirkin bir əxlaqdır. Müsəlmana yaraşmaz və xüsusilə elm əhli və doğru yolda olan insana yaraşmaz. Hər zaman insan deyir, öz acizliyini aradan qaldırmalı, acizliyini bilməlidir. Bunun müalicəsi nədir? Birinci, məşəallah, lə quvvətə illə billəh sözü. Öz nəfsindən birdən öyünmək gəlsə, qəlbinə gəlsə, gör nə qədər sədəqə verdim, gör nə qədər ibadə edirəm, gecə namazı, elm yayıram, deyir ki, məşəallah, lə quvvətə illə billəh. Bu deyir, insanın öz nəfsinin bəyənməsinin qürurun neydi? Müalicəsi. Həmçinin nədir? Ən təzkür, ni'mət Allah əleyk. Allahın nimətlərini düşün. Və bil ki, bütün bu nimətlər Allahın istəyinlə baş verir. Sənin gücünlə, qüdrətindən deyil. Sadəcə sırf Allahın sənə bəxş etdiyi nimətidir. Və Allah nimətlərini istədiyinə verir. Subhanallah. Verən də o, alan da o. Ucaldan da o, zəllədən də o. Subhanallah. Bunu alimlərdən birisi Hafizə Həkəm Rəhməllah qeyd edir. Həmçinin gözəl bir fayda deyir ki, Rabbənə ətinə fiddunya həsənə. Peyğəmbərimizin sallallahu aleyhi ve sellem en çok ettiği duası. Rabbena atina fi'd-dunya hasene ve fi'l-ahireti hasene ve qina azabennar. Ey Rabbimiz, bize dünyada da güzelliği bahşeyle, ahirette de güzelliği bahşeyle ve qina azabennar. Bizi cehennem azabından koru. Az çok az edilen insanlar bu duanı. Hansı bu dua sirdir, sir. En az edilen dualardır. Bakın düşünün bugün kime hansımız bu duanı etmiş? Belki hiç etmemiş, belki bir defa, iki defa. Hansı ki peygamberimizin ən çox etdiyi dualarından birisidir. Nə zaman edərdi? Kəbəni tavaf edərkən, gecə namazında, səcdəsində. Baxın, bunun izahını verir. İbn-i Qeymin şərh edərkən alimlərdən birisi. Deyir ki, Rabbənə ətinə fiddunyə həsənə. Bəzən də insan dua edərkən, istəkləri var gün ərzində, unudur. Sıralama yadından çıxardı. Bu kəlməni desən, hamısının içərisində var. Lə iləh ilə Allah. Özü bu, Quran-ı Kərimdə gələn duadır. Baxın, deyəndə ki, Rabbənə ətinə fiddunya həsənə. Yəni, bütün mənalar,
Yəni salih həyat yoldaşı, salih evlad, yaxşı pak mal, gözəl ev, gözəl mini. Dünyada istəyə hər şey bu bir kəlmənin içərisində daxildir. Bəzən insan bir-bir sıralama unudur. Deyək ki, gecə namazına qalxmısan. Unutdun birdən. Deyək ki, Rabbənə ətinə fiddunə həsənə. Hamısı içərisində var. Sən unutduqların da onun içərisində var. Və fil əxirəti həsənə. Ahirətdə gözəlliyi bəxş elə. Yəni, nə deməkdir ahirət gözəlliyi? Sorun sualsız cənnətə girmək. Hesabın yüngül olması. Lə iləh illallah. Ona görə deyək, Peyğəmbərimiz s.ə.v. Baxın, Peyğəmbərimiz altı nə verib? Cəbu əmil kəlim. Yəni, söz az, amma mənası geniş. Bu, həm Quranda gələn duadır, həmçində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nədir? Bu duanı çox edərdi. Yəni, Peyğəmbərimizin ən çox etdiyi dualardan birisi. Və həmçində ki, vəl-əxirətü xeyrun və əbqa. Baxın, bir müminin dərdi bu olmalı. Ahirət daha xeyirlidir, daha baqidir. Nə qədər kafir vardır ki, Allah tərəf mal dövlət verib, mal dövləti daha da artır. Bəzən mömindir, bəlkə bir manatı yoxdur və ya pulu azdır. Amma nə qədər fağır olsa da imanı artır. Nədir bunun sirri səbəbi? Bir nəfərdən soruşurlar ki, baxın, filan kəslər deyir, kafirdilər deyir, namaz da qılmırlar deyir, mal mülkləri artıb, kafirdən söhbət gedir. Deyir ki, niyə Allah deyir? Allah Allah ən böyük neyməti alıb daha. Neysin, namaz neymətini alıb. Daha nə almalıdır ki? Sən dünyanı düşünürsən, subhanallah. Yəni, altı olan namaz neymətini alıb. Namaz nədir bilmirlər, iman nədir bilmirlər. Baxın, deyək, kullən numidu həulə və həulə min ətai rabbik. Subhanallah. Bunlara da, hər kəsə Allah öz rəhmət neymətini verər. Nə deyir sonra? Və mə kənə ətau rabbikə məhzura. Sən Rəbbinin neymətlə heç kimsəyə mani deyil. Sonra nə deyir? Unzur keyfə faddalnə bəğdəhum alə bəğdin və lil-əxirəti əkbəru dərəcətin. Və əkbəru təfdilə, subhanallah. Biz insanları bir-birinin üzərində üstün etdik. Və sonra nə deyir? Dünyada üstündük. Amma nə deyir altı ayın sonunda? Və lil-əxirət əkbəru dərəcə. Ən böyük dərəcələr ahirətdədir. Yəni, Allah dərgahında bu dünyaya görə seçməyəcək insan üstünlüyü, zəifliyi, fağırlığı. Orada tərtib yenidən başlanacaq. O da nə olur? İmanla. Əkbəru dərəcət, ən böyük dərəcələr və əkbəru təfdilə. Ən böyük üstünlük oradadır, deyir. Çünki Allah da dünyanı sevdiyinə də verir, sevmədiyinə də verir. Amma dini, imanı ancaq sevdiyinə verir Allah-u Teala. Ola bilsin kafirdir, mal mülkü artır, ahirətə iman gətirmir, iman yox. Amma mömin var, iman gətirib, bəlkə o qədər pulu yox. Çünki nəyə görə? Çünki Allah da dini, ahirət istəyinə verir, sevdiyinə verir, sevmədiyinə verməz. O zaman düşün, hanı o mal mülk yığanlar, hamısı geçdi, getdi. Ancaq ahirətini apardılar üzərindən, yaxşı əməl. Altı buyuruyor Quran-ı Kerimdə, Peyğəmbərimiz üçün buyuruyor. Baxın, Peyğəmbərimiz s.ə.v. kasıblıq dövrü var, fağırlıq dövrü var, sahabilə əziyyət çəkirlər, kafirlərin işgəncə verirlər. Fələ təəcibkə əmvəluhum və lə əvləduhum. Onların deyil, mal mülkləri səni təəccübləndirməsin. Yəni, mal mülkləri, evladları. İnnəmə yuridullah liyəzzibəhum bihə fiddül həyəti dünyə. Allah da çünki onun mal dövlət onlara bu dünyada əzab verir. Mal dünyanın çoxluğu bəzən əzab olur insana. İman yox, amma mal mülkün qorxusu ilə yaşayır. Sənin kimi gecə yata bilmir. Nə olsun bu dünyada digər insanlar bax, onun mal mülkün çox olduğunu görür. Onun qəlbindəki sıxıntı Allahdan başqa heç kimsə bilmir. Çünki Allah da onlara bu dünyaya əzab verir və onların canlarını kafir almaq üçün verir bu mal mülkü. Bəzən mal mülkün çox verir ki, heç zaman imana gəlmir. Bəzən mömin baxır deyir, filan kəsdə mal mülk var. Yəni, filan kəsin cəhənnəm əhli olduğuna mı görə üzülürsən? Və ya onun kimi olmaq istəyirsən, subhanallah. Allah da neynədi bizə? Misal çəkdi. Baxın, deyir ki, Səadi bu ayənin təfsirində, Fələ təəcibkə. Yəni, münafiqlərin mal mülkün çoxluğu, evladların çoxluğu, sən ona görə onlara qibtə etmə. Əksinə. Çünki onlar o əməlləri Allah razı qalmaq üçün etmədilər. Allaha ası oldular. Allah da onu verib ki, onlara bu dünyada onlara neynəsin? Əzab versin, yəni məşəqqət içərisində olsunlar, yorğunçuluq içərisində olsunlar. Onu çalışmaq, əldə etmək üçün bütün haramlara yorğunçuluq edirlər. Ahirətdə sənə deyir, əbədi cəhənnəmə girəcəklər və heç bir şey onlara olmayacaq, subhanallah. Ona görə mömin deyir,
heç kimsenin mal mülküne neyin yer deyir? Göz dikmez. Yani mal mülküne göre üzülmez. Esas odur ki, mümin elinde olan nimetin qadrini bilər. Bir dənə də Errahimuna yerhamuhumur rahman. Bir olmuş hadisə, bunu alimlerden birisi buyurur, Abdurrazzaq. Deyir ki, Errahimun yerhamuhumur rahman. Rəhmədən nədir? Rəhman olan Allah rəhmədir. Yəni Allah rəhmətini istəyirsənsə, sən də insanlara rəhmli ol. Baxın, deyir ki, bir nəfərin qonşusu danışır, deyir. Yəni, 24 yaşında deyir. 24 il, yəni ədmənəl xəmr, içki, yəni şiddətli içki içərisində olur. Sanki namaz qılmır, deyir. Namaz da tərk edib, namaz da qılarkən, deyir, çox vaxt nə olur? Sərxoş olur, subhanallah. Bəzən başa düşmür. Nəyə görə? Hər zaman pis insanlarla oturub durur, deyir. Lə iləh illallah. Və sonra gördüm ki, həmən qonşumu, deyir, ibadətdə, namazda, məsciddən çıxmır. Hətta, deyir, sübh namazından sonra günəş çıxana qədər məsciddə oturur. Təəccübləndim, deyir. Dedim ki, necə oldu sənə Allah hidayət verdi? Subhanallah. Deyir, mən sənə hadisəmi danışacağım. Bütün həyatım, deyir, pislik içərisində idi və neynədi? İçki içərisində idi. Deyir, bir gün, deyir, həmişəki olduğu kimi səhərə qədər, deyir, yəni səhərə qədər boş-boş keçirdim içki ilə, haramla, subhanallah. Hər zaman sübh namaz vaxtı gələndə, deyir, yəni o vaxtı, deyir, artıq nədir? Namaz da olmuram, deyir, əsrə qədər nə inirəm? Yatıram, deyir. Sonra yenidən qalxıram gecə, səhərə qədər eyni həyat davam edir, deyir. Bir gün, deyir, acımışdım, deyir. İçki içə bilmədim, deyir. İçki içmək istəyirəm, içə bilmirəm, evdə yemək yoxdur, deyir, acıydım, deyir. Yanımda da bir neçə, deyir, dirhəm pul var idi, deyir, subhanallah. Evimdə, deyir, nə deyir, yemək, içki var, amma yemək yoxdur. Getdim ki, deyir, dükana, deyir, bir şeylər alım, çörək, nə bilim, meyvə suyu, qarnımı doldurum ki, ondan sonra onun üzərinə içki içə bilim, deyir, subhanallah. Yoxsa mümkün deyil, deyir. Və gecə də çox soyuğuydu, deyir, düşünün. Və deyir, qalın giyinmişəm, deyir. Və deyir, yoldan keçərkən gördüm ki, deyir, balaca bir dənə itin balası atıblar küçəyə. Balaca bir şeydi. Soyuğundan, deyir, qısılıb bir yerə, deyir. Dedim, subhanallah. Dedim ki, deyir, sən bu itə yaxşılıq elədiyinə mi görə başına gəldi? Deyir ki, bəli, deyir, buna görə, deyir, mən tərk etdim. Tez getdim dükana, deyir. Onun üçün, deyir, süd aldım, deyir. Sonra nə inədim, deyir. Gördüm ki, deyir, çox, yəni, soyuqda donub, deyir. Apardım onu, deyir, həyətimə, deyir. Baxın, deyir. Birinci, deyir, bədənimə sıxdım, deyir. Sonra nə inədim, deyir. İstilətdim onu, deyir. Südü verdim ona, deyir. Ondan, deyir, o soyuqluq və, deyir, aclıq getdi, deyir. Subhanallah. Yəni, deyir ki, öz əzimə dedim ki, deyir, qəlbimdə bu itə qarşı, deyir, nə qədər rəhmət var imiş, deyir. Yatdım, deyir, subhanallah, deyir. Yuxudan qalxdım, deyir, qəlbimdən Allah'ta bütün içki sevgisini silib, deyir. İçki içmək istəmirəm, nifrət edirəm içkiyə, deyir. O gündən sonra neyləm, deyir, namaza başladım, deyir. Və o zaman, deyir, o hədis yadıma düşdü, deyir. Əvvəlki ümmətlərdən bir yüngül həyat təyəzi keçirən qadın bir itə su vermişdi. Allah da ona görə ona təşəkkür etmişdi və onu neyləmişdi? Günahlarını bağışlamışdı. Baxın, Allah da nə qədər rəhimlidir. Bir itə rəhim etdiyinə görə Allah da onu neylədi? İbadət qapısını açdı. Düşünün ki, bir insan başqa bir fağıra yardım etsə, kasıba yardım etsə, görün onun Allah dərgahında dərəcəsi nə deməkdir, subhanallah. Əlbəttə ki, əzəmətlidir dərəcəsi Allah dərgahında. Ona görə mümin neyləməlidir? Heç zaman yaxşı əməllərə, yəni aşağı gözlən, göz ardı etməli deyil. Allah təala sonumuzu gözəl eləsin. Allah təala bizləri rəhmətliyi qullarını eləsin. Uca Allah bizləri Peyğəmbərimiz sallallahu əleyhi və səlləmlə Firdov cənnətində bir yerdə etsin. Uca Allah təala sonumuzu gözəl eləsin. Gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Allah təala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah təala övladlarımız salih qullarını eləsin. Övladı olmayanlara salih övladlar bəxş eləsin. Uca altı bu gözəl vətənimizi qorusun, əmin-amanlığımız, müstəqimiz daim olsun. Allah təala ordumuza güc-qüvvət versin, şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Ölkə rəhbərimizi qorusun, işlərini müvəffəq eləsin. Bizləri də gözəl sonluqla bu dünyadan köçmək nəsib eləsin. Və elm məclisinin sonunda Allah təala bizləri günahların bağışladığı qulların sıralarına daxil eləsin. O gün olsun ki, Allah təala bizləri Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yanında
Firdevs cennetine toplasın. Çünkü bu dünya fanidir, kısadır. Hamız bu dünyadan köçecek. Ve esas odur ki, insan güzel əməlle, ibadetle, güzel sonluğla bu dünyadan köçmek. Yani en büyük nimetdir. Allah da sonumuzu güzel eylesin, güzel sonluğu nesip eylesin. Allah da bizleri küfürden, bidətdən, xurafatdan, yani uzaq eylesin. Allah da kalbimizi kindən, həsətdən, nifrətdən təmizləsin. Allah da bizleri her zaman xeyir işlere müvəffəq eylesin. Allah da bizleri Şaban ayında bol bol oruç tutmağı nesip eylesin. Allah da bizleri Ramazan ayına yetiştirsin. Ramazan ayı bizim için salamatçılıq eylesin. Ve Ramazanın sonunda da ibadetlerimizi Ramazanın sonuna kadar etdiyimiz bizi işlerinde müvəffəq eylesin. İşlerimizde ve Ramazan ayını bizden kabul etsin. Allah da bizleri qədir gecəsinə yetiştirsin. Amin.